Deməli, indi işləyəcəyimiz taskın adı artıq demək olar ki, bir çox modelləri işləmişik biz. Oyun modelləri, proqram modelləri. Bu arada, məsələn, biz X0-lük düzəldirik ya. Sən düşünmə təkcə bu X0-lük üçün. Yəni, saytlar adətən bir-birinə, sayt demək, proqramlar adətən bir-birinə oxşuyur. Aydınlı mı? Məsəl üçün, hal-hazırda qarşımızda olan 1, 2, 3, 4 və 4 dənə belə deyək də standart sayt modeli var. Demək olar ki, saytların bir çoxu bu modeldən birinə uyğun gəlir. 30-40 faizi, yəni fikir versən, görəcəksən ki, bu loqoların olduğu hissə hamısında var, düzdür mü? Ya banner hissə var, ya navigator hissə var, düzdür mü? Ya header banner hissə var, sol tərəfdə sidebar, yəni reklam hissəsi, sonra body areası var, bir də footer var. Doğrudur mu? Bir çox saytlarda bu model var və yaxud da buradakı kimi modelləşdirir və yaxud da buradakı kimi modelləşən saytlar Bəli. var və yaxud da demək olar ki, bu dörd modeldən biri bir çox saytlara uyğun gəlir. Aydın mı? Ona görə də biz də bunu göz önündə alıb, neyləyəcək? Başlayacaq demək olar ki, həmən o sayt modellərin qurmağa. İçərisində nə şəkil, nə kontent istəyirsən qoya bilərsən. Əsas saytın modelini responsiv, yəni ekran ölçülərinə uyğun olacaq şəkildə qurmaqdır. Aydınlı mı? Tamam. Bunun üçün nə edirik? Tamam. İlk olaraq CSS qovluğu yaradırıq. Sonra image yoxdur. Ona görə də ehtiyacım yoxdur. Heç nə yaratmıram. Safe-yə sağ klik eləyirəm. Visual Studio kodu açıram. Nə etməliyəm indi? Modelləri sadəcə modelləşdirəcəyik. Zaten bu modeli qura bilməyi bacaran şəxs onun içərisində şəkil qoyub şəkil ölçü verməyi də bacarır da, doğrudur mu? Düzdür. Bax, məsəl üçün, bu Düzdür. tapaz modelidir. Fikir versən, bax, tapazda məhsullar var, elanlar var kiçik-kiçik və bu formada düzülüb. Bu nədir? Bu hər hansı bir say, bax, bu şeydir. Hər hansı bir belə deyək də content modeldir. Yəni bu satış saytıdır, tutaq ki, və yaxud da bu blog da ola bilər. Eyni zamanda bu özü də. Görsən mi? Bir çox şeylər bir-birinə bənzəyir. Bunları qurmağın bir neçə yolu var. Grid sistemlərindən qura bilərsən bunları və yaxud da flex sistemlərindən qura bilərsən. Biz hal-hazırda flexi belə deyək də tam otuşdurmaq üçün əsasən bu 4 tapşırığı edəcəyik. İlk olaraq nə edirik? Task deməli 1.html task 1, task 2-nin içərisində task 2.1 qoyaq kağıdını. Task 2.1. Və bunun içərisində deyirək task deməli 2.1.css. Okey mi? Düzəltdik. İndi nə edirik? Gəlirik HTML-in içərisinə. HTML 2.5 yazırıq. Niyə yazaq bura nə? Task 2.1. Okey. İndi nə edirik? CSS-i birləşdiririk. Yazırıq nə? Link 2.css nöqtə slash CSS qovluğunun içərisindəki CSS faylı. Tamam. Başlayaq elə soldan sağa doğru bacardığımız qədər kodlamağa və kodlamanı da biraz da sürətli aparaq bacardığımız qədər. Oldu mu? İlk olaraq başlayaq. Mənə təsvir elə görün bu saytlar hansı hissədən ibarətdir. Bax, bunu işləyirik. Aydınlı mı? Hansı hissədən ibarətdir? Yəni nələr, nə qoyacağım, sən denən mən yazım. Buyur. Nə Hidir qoyacağım? hissəsidir. Birinci, yuxarıda loqonu qoymaq üçün header hissəsi. Bəli, sonra navigasiya hissəsidir. Sonra navigasiya hissəsi, yəni nav teqi. Doğrudur mu? Sonra. Bəli. Aha. Bu da hidirdir. Header də ola bilər bura. Header banner də qoya bilərsən. Əslində var bura div də qoya bilərsən bu arada. Bax, adətən belə edirlər də div. Bax, belə edirik. Bir dəqiqə tələsmə. Nöqtə logo. Bax, logo hissəsi qoyuruq buna adətən. Aydınlı mı? Bu buranı qoyuruq. Header. Ha. Aydınlı mı? Hidden Sonra hissesi. aha. Section hissesi var. Bir dənə section. Section necə bölürsən İki yere bölüyorum. section'ı? Bəli, biri oldu bu section. Section oldu. Sonra nə olur? Class koydum. Aha. Class yox. Əslində class qoymayacaqsan, bayım. Burada bir dənə Class kiçik. koydum. İki tane section.
Aysa seçin Bir içinde bak. Bir ve iki. Aydın da. Seçin Okey. içine iki tane div atacağım. Bir Bəli, tane div. doğrudur. Yox, divet Hepsine yoxdur. bir slide'dır. Side bardısa, Tamam. kulağa. Side bardısa onu aside'dan qoyurlar. Aside. Aside. Aside yadıva gelir. Reklamları falan istifadə etmək üçün istifadə edilir. Demiş diye. Deyir Bəli. diye. Reklamları falan qoymaq üçün. Aside'dan. Ve bunun içerisinde bir de ne koyuruz? Artık body'ni koyabiliriz bunun içerisinde. Ne deyirik? Body arazisi. Okey. Sonra ne ineriz? Sonra ne ineriz? Sonra futur Bəli, footer. Okey. İndi bunu neyini? Gel bunu kodlayalım. Ekranı böyle birinci klasları koyaq. Sen kömək elə, mən kodlayayım. Oldu mu? İlk olarak hardan başlayırıq? Ulduzdan. Merci, sıfır, Pekin, Aha. sıfır. Olur. Merin. Olur. Sıfır. Sonra padding. Sıfır. Sonra overflow. Haydın. Aldım. Düzdüm ama bunu başına az da alırıq komente. Doğrudur. Ve bir de ne? Box sizing. Border box. Sonra ne inirik? Aha, buyur. Sonra body Ya birinci body div belli. Body. Sonra nokta navigator. logo. Aslında body'den sonra Aha, navi logonu klaslara axıra saxlaya bilərik aslında. Yani biri nav, sonra header, section, aside, footer. Bak, bunları birinci kopyalayıp yapıştırabiliriz. Bak, görsen nav, header, section, aside, footer. Okey. Sonra logonu ve body ben. area'ını yazabiliriz. Aydın da. Tamam mı? Ben. Klaslarda axıra yazırıq. Değil mi? Okey. Demek olar ki, strukturumuzu kurduk. İndi kaldı ne? Ekranı iki yere bölmek. Live serveri işe salmak. Düzdü mü? Live serveri işe salmak ve baştan programı bir növ başlatmak. Deməli, neyini? With, height, tamam mı? Her bir şeyi veririk. İlk olarak her birine ayrı ayrılıqda renk vereceğim. Ya da ki yazacağım içerisinde. Logo. Bu oldu logo. Sonra bu oldu ne? Nav. Bu oldu ne? İyidir. Ben. Bu oldu ne? Aside. Bu oldu ne? Body area. Bu da oldu ne? Footer. Yani o gözümün qabağında qalsın. Va burada. Deməli buradadır. Aydın mı? İndi ilk olarak başlayaq nədən? Logodan. Həmişə heç vaxtı, va bir şey deyim sənə, Emin. Heç vaxtı birbaşa tegləri %100 yerləşdirmə. Yəni adətən qıraqdan, yəni soldan və sağdan body-yə biz paddinglər veririk. Başlayaq ilk olarak body-dən. Yazıram. Background color. Red yazıram. Hələ ki, hər hansı bir rəng yazıram. Bu oldu mənim body. Body'dan sonra keçirəm hara? Navigatora. Düzdür mü? Navigatorun içərisini bana düzeltmeye çalışacağım. Ne inirəm? With. Ne kadar? 95%. Soldan, sağdan elə bir 5%. 5% yox. Soldan 2,5. Sağdan 2,5% boşluq bıraxdım. Aydın mı? Tamam. Hidro olarak da ne Böyle. kadar? 70 piksel. Adeten 50 veya 70 arasında değişir bu. Aydındır. 50-100 arasında daha doğrusu. En ideallarda 70'dir. Background color ne? Her hansı bir renk. Bunu mən düzelttim. Bu hissini mən düzelttim. Navigator hissini mən düzelttim. Bu arada navigator niye birincidir? Birinci logo olmalıydı.
Gəb eləyək elə. Ardıcıllığı qoruyaq. Elə ardıcıllığı nə etdi? Qalsın elə. Okey. Navigatoru düzəltdi, amma navigatorun deyil də, bu loqonundur. Mən səhv yeri düzəltdim. Okey. Loqo hissəsin bax. Ümid, mən düzəltdim. Tamam mı? İndi buyur, davamın sən. Navigatoru da sən apar. Necə eləyək navigatoru? Navigatörde eyni bir şey olacak. Aha, Which tamam. Where I was. Okey. Elə eynisini demirsən, kopyala, kopyaladı. Ama burada hey, wait. Hündürlüğü az olacak. Bəli, azaltmak lazımdı. Ve burada da bir dən bulu. Bu sadədir, indi birazdan yavaş yavaş başlayacak demeli dinlemeye. Bu oldu logo ve navigatör. Düzdü mü? Sonra ne ineriz? Sonra ne ineriz? Sonra hidir yok Hidir. hidir Bəli, hidir hissədir. Hidir hissi için de eyni şeyleri 95 yazırıq. Aha. aha Ama ama bu ne olacak? 100 120 ya 150. 120 Çünkü çok büyük olması lazımdı. Yellow. Aha. Niye bunu 150 koyduk? Yani burada banner olacağın için. Hatta 120, 100, 150, 160'a bazen çıkın. Orada banner reklam olacak da. Başa düştü mü? Aydın da. Okey. Sonra ne inirik? Gələk bura. İndi Sonra gəldik. Bəli, buyur. İndi var buranı düzəlt. Hardan başlayacak? Demək olar ki, futur da eynidir. Düzdür mü? Gə futuru da qoyaq elə. Düzdür mü? navigatör olacak. Bəli. Futurla navigator eyni olacaqsa, navigator 50 isə bu da olsun 50. Görək elə. Okey. Bak, futur da buradadır. İndi buyur. Əsas sidebar və body area. Necə eləyəcəksən? Buyur. Aha. Yine de which part vereceğim. Aha, hansına verirsen? Site. Sidebar'a, tamam. Width ve height verdim. Okey, nece oynayacaksan üzerinde? 95% yok. Hı. 35% hemen mi? sana deyim. Bak, 60% mi? width'e adeten auto değiller. Böyle olan halde. Yadında sakla. Minimum width'e bir kıymet değiller. Mesela atıram 120 piksel. Aydın mı? Ve bir tane de maksimal kriteriye verirler. Tutak ki height dolu, minimum width de olsun, maksimum width de olsun, 240'ı da keçmesin. Yani 240 piksel. Aydın mı? Ve burada ne verirəm? Pin. Görək necə qalacaq. Baxaq görək. Bax. Bu mənim sidebar'ım. Görürsən? Bax. Niyə görə bunu minimum 120, maksimum 24 yox, 240. 240 verdim. Yəni ola bilər ki, reklamın böyük olar, 240'a qədər çatar. Reklamın kiçiyi olar, 120'ye qədər çatar. Aydındır? Başa düşdün mü? Okey? Tamam. İndi ne inirik? Hündürlüğe. Düzdü mü? Hündürlüğe de, hündürlüğü de. Yine de. Auto veririk. Auto veririk. Bak dayandı. Görürsen. Ve bir tane minimum hündürlüğü veririk. Yadında ise responsive dizaynlarda hemşe minimum hündürlüğü çok önemlidir. Demeli bunun iki misli kadar. Yani 240 piksel ve 480 piksel. Maksimum da hündürlüğü 480 piksel. Bunu mən belə deyək də özümdən verir ama yani başa düşdün mü? Yani belə deyək də ikinin birə reklam yerləşdirəcəyimi referans alaya, yani nəzərdə tutaraq. Yani bu minimumu nədirsə, bunda minimumu onun iki misli. Bu maksimumu nədirsə, digər hündürlüyün də maksimumu iki misli olmuş olur. Aydın da, tamam mı? Evet. Okey, sonra ne inirik? Aradayı. Burada da düzdü mü hanı? Deməli, sidebar'ı düzəltdik. Düzdür. Hətta 240 çox oldu. Mən belə prinsipsə baxıram ki, 240 çox oldu. Amma birazdan indi oranı da düzəldərik. Amma biz buna bu formada yox, site kimi baxmağımız daha məqsəd uyğun olar. İndi nə Bence edirik? çok olmadı. Yox, yaxşıdır, düzdür. Mən də böyüdəndə gördüm ki, yaxşıdır. İndi nə Yani... edirik? Body area. Body area'nda sən özün fikirləş. Buyur.
Səsim gəlir. Emil. Emil, səsim gəlir. Alo. Oy, səs getdi. Deyil. Minimum wage mı? Bəli ya, minimum wage. Wage auto verə birinci dedin. Wage Evet. auto. Okay. Sonra ne Minimum inirik? Sonra minimum wage. Minimum wage. 240. Yox, 240 yox. Bax, görürsən? Buna artıq minimum wage deyirik biz. Bax, bunların arasında ən az 2 misli, 2 misli fərq var da, görürsən mi? Ama Görürsən? 240'ın 480'e verecektim. Ha, 2 ay sağ ol. Düzdür, Ben de 240 onu piksel. bildim. Bəli, bəli, düzdür, düzdür, düz fikirləşmişsən. Bəli. 240 piksel. Mən elə bilim maksimum, mən unutmaya bilim. 480. Maksimum width nə? 480. Aha. Hate auto veririk. Ama burada bir dənə bir Sonra şey var. İndi onu sənə göstərəcəm. Bir dənə hate verə. Hate auto. minimum 480. Minimum 480 yox. Elə Çok minimum oldu. hate'ler yox. Hate'ler elə eyni qalır. Bak, hündürlüyü eyni qalır. Görürsən? Böyle. Görürsən mi? Minimum hate. İndi buna bir dənə sonunda əl gəzdirəcək. Hələ ki. Minimum hate nə qədər? 240 piksel. Düzdür mü? Maksimum hate nə qədər? Axırda buna bir dənə əl gəzdirəcək indi. Nə? 480 piksel. Bir de background verək. Background color. Nə? Hər hansı bir rəng. Tutaq ki, belə bir rəng. Görək necə qaldı. Baxaq. Okey. Aslında qismən pis deyil. Yani belə baxanda da pis görsəmdir. Ama indi. Gə birinci. Buradakı formaya salaq bunu. Hani? Buradakı formaya salaq. Sonra keçək ki, düz baxaq görək necədir. Deməli, burada kimi yanbayan düşməsi üçün nə etməyimiz lazımdır? Yanbayan düşmesi için Bəli. float'u verebiliriz. Float nə edirik? Gəlirik section içərisinə. Section içərisinə yazırıq display flex. Flex Düşdü mü nedir yanbayan? aslında? Bəli, təbii ki. Display flex verdi. Yanbayan düşdü, düzdü mü? Doğrudur. İndi bak buradan o tərəfi indi hesaplayacağız artık. Sonra Öz yazırıq. hesabı. Bu. Bəli. Flex direction ne kadar? Flex direction row. Row. Bu ne nədir? Sətir üzrə düzdü. Sonra ne inirik? Flex wrap. Yani ola bilər daşıb eləyər. No wrap. Yani daşmasın. Tamam mı? Ve ne inirik? Davam edirik. Gəlir yine yazırıq. Flex wrap, no wrap yazdıq. Sonra justify content center düzdür mü? Mərkəzi seçdik. Align item center. Okey. Deməli, yuxarıdan ve aşağıdan section'ı mərkəzə sıxdıq. Ama justify content'de bir dənə problem var. Biz bunu center demişik. Ama normalde nedir? Bu tab biri sola biri sağa yapışır. Da düzdü mü? Ona göre ne yazırız? Space between. Space between. Yani biri sola yapıştı, biri sağa yapıştı. İndi diğer meseleler de düzeltecek. Bak. Section'ın width'i ne kadar olmalıdır? Which Aha. how Yok. voice 95%. Çünkü neye göre? Diğerleriyle eyni olmalı. Daydın da mı? Hündürlüğü ne kadar olmalıdır? Hündürlüğü olmalıdır. Afto. Aydın da mı? Okey. İndi gelir indi diğer meselelere. Aside meselesi ve diğeri. Bak. Burada body area var. Minimum width okeydi. Ama maksimum width'e burada ihtiyacı yoktu. Tamam mı? Width'in özü de aslında nece olacak? Bak burada hiç minimum width'e biz koyuruq bura. Width'in özü de nece olacak? Bak yazırıq bura. 70%. Bak 70%. Aslında 70% yazmayacak. İndi bura bir dana ölçü yazacak. Tələsmə. Deməli 70 yox.
Buranı eləyirik adətən 70, sonra gəlirik aside'ın özünə. Bax, aside'ın özündə də minimum width ilə maksimum width qalır. Bura nə yazırıq? Yazırıq ki, deməli, nə qədər? 30%. Yəni deyirəm ki, ölçü aside 30%-dir. Amma maksimum olaraq 240-a qədər qalxa bilər. Aydındır mı? Başa düşdün? Bax, bu özü 30% olanda bu olur 70%. Doğrudur. Aydındır mı? 100% Minim olsun diye. Bəli. Minimum 120 olanda burada nə olur? 240 qoymuruq bura. Yazırıq ki, kalk nə qədər? 100% çıxılsın 120 və yaxud da kalk auto yaza bilərik bura. Aydındır mı? Yəni auto olması ki, minimuma heç gərək olmaması deməkdir əslində. Amma bunu da elə bu 120 olanda bu 240 qoyaq. Yəni iki misli qoyaq. Bu minimum 120 olanda bura olur minimum 240. Bu maksimum 240 olanda isə bu maksimuma nə yazmalıyıq? Maksimuma şey, heç nə yazmalı deyilik. Çünki qalanı da bu birisinin olmalıdır. Zaten bunun özünün olmalıdır. Böyle ekranı bax. Görürsən? 30%'a kadar tutur. Görürsən mi? 70%'a kadar kalkır. Doğrudur mu? 70%'a kadar da kalkır. Eğer ekran küçülürse görürsən ne inir? 240'a kadar da inir. Aydın da mı? Görürsən bak. Çok belə deyək de Ben. diyorlar ki çok böyümür. Aydın da. Tamam. Bu belə. Belə. Ne kaldı burada? Bunu aslında maksimum olarak verebiliriz. Maksimum olarak yok. Maksimuma gerek yoktu burada. Tak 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 tak. Demen ne? Burada 70'te bir tane ama hesaplama eləyəcək. Ne yazacağız? Yazacağız ki bu maksimum 240'a kadar kalkabildiğine göre 70'te belə eləyəcək. Bak burada boşluk kalır. Fikir verirsen. Bak indi boşluğu da hesaba katmak için yazırıq bura. Kalk. Kalk. Ne kadar? 100% çıxılsın onun maksimumu. Bak bunun maksimumu. Yani 240. Çizdir. Okey. Bak ekran böyüsə de, küçülsə de o eyni şeyi tutur. Bak hala. Bir dən böyüdə bu formada. Küçüləndə de zaten gələcək o 120'ye kadar inəcək. Yaxı düzdür mü? Yer olmadı 120'ye kadar inəcək için bu da balanslaşdıracaq özün. Aydındır. Eyni şeyi buradan da 240 elədi. Eyni şeyi buradan da gətiririk. Bura veririk. Burada 120. Okey. Böyle tamamen tuttu. Kiçildə. Okey. Minimum bu kadar. Maksimum bu kadar. Ama buna əvvəlki vəziyyətin qaytaraq o daha hoş idi. Görürüm. Badiyariyə. Çünki zaten birazdan indi element şey verəcəyi de sağ tərəfdən boşluq verəcəyi. Okey. 30% minimum olarak 240 olur bu. Sonra width olarak bu formada tutur. Sonra aside 30% olur. Eğer yer yoxdursa 120'ye, yer varsa neye? O gelir 140, 240'a kadar kalkır. 240'tan da yukarıya kalkmır. Aydın da. Bu Bəli. arada hündürlüğe minimum hündürlüğü vermişik ama maksimum hündürlüğe burada heç demək olar ki gerek yoxdur. Çünkü maksimum hündürlüğü ne kadar istese artar. Çünkü ola bilər de kontent böyük olsun. Doğrudur mu? Maksimum hündürlüğü istediği kadar arta bilər. Aydındır. Ve minimum hündürlüğü de zaten biz burada minimum hündürlüğü 240 verdik ama bunu 420 vermemiz daha yaxşı olar diye düşündüm. Burada minimum hündürlük 420 piksel. Səbəb var bunun əslində. Belə deyək də biraz body area üçün yer ayrılsın. 420 320 dolar əslində. Baxaq. Okey. 320. 420 vermək 320 tam ekrana yerləşsin. Sonra lazım olan da artar özü. Okey. Bu formada. Bu bizim demək olar ki həmən bayaqçı düzəltdi şəkildə gördüyümüz saytımız. Amma bir dənə məsələ var ki, hər birinə bax, yuxarıdan nə verir? Mərcim verir. Görürsən? Hər bir Mercim. yuxarıdan mərcini var. Yəni nəyin? Bax, header'ın, navigatorun mərcini var. Düzdür mü? Mərcin top 10 piksel.
Yuxarıdan mərcun top, navigatora. Navigatora mərcun top verdisə, Hidra da verəcək. Okey. Hidra verdisə, section özünə də verəcək. Section-a veribsə, artıq demək ki, digərlərinə ehtiyacı yoxdur. Da, aydındır mı? Çünki nəyə görə? Section zaten aside-la body area-nı özü aparacaq da. Aydındır? Tamam mı? Eyni şeyi futura da veririk. Futurunda yuxarıdan belə deyək də bir məsafəsi yaranmış oldu. İndi qaldı nə? Qaldı bunları mərkəzə yığmaq. Bunları mərkəzə yığmaq üçün nə edəcəyik? Nə edəcəyik bunları mərkəzə yığmaq üçün? Body-nin içinə gələcəyik. Yazıq. Display. Flex. Flex. Bax, qarşı-qarşı yığıldı, düzdür mü? Flex direction. Kolum alt-alta düz. Aydındır mı? Sonra nə deyirəm? Align item center. Bax, mərkəzə yığ. Aydındır mı? Görsən? Və justify content ilə də filan işim yoxdur. Bu formada. Artıq mən demək olar ki, elementimi düzəltdim. Arada logoya bir dənə logoya da margin verməyim lazımdır. Margin top 10 piksel. Bu mənim həmən verilən, belə deydi, məndən tələb olunan saytın kontenti. Aydındır mı? Görək, nə çatdırmadı? Demək olar ki, hər şey hazırdır. Bu formada. Birinci hazır. Nə sual var mı bura qədər? Xeyr. Okey. Hətta bax bu hissəni azaltmaq istəsən, bax burdakı hissəni azaltmaq istəsən də, bax böyüdəndə okeydir, oturur. Amma kiçildəndə azaltmaq istəsən bu hissəni, gəlib nə edərsən? Bir dənə burdakı hissiyə bax bura kalk yazırsan, hardadır bu? Bax bura bir dənə 70 yazarsan. 70. 70%. Bax böyüyəndə də burada onda bir dənə çatmayan bir şey var da. 30%. Onda buradan da maksi götürərsən. Bax. Görürsən. Maks bu içi də buradan götürərsən. Tamam mı? Bax. Kiçildəndə də 30% tutur. Böyüdəndə də 30% tutur. Aydındır mı? Okey? Tamam. Bəli. Yəni, istəsən bu formada da eləmək olar. Hətta gəbəl eləyək. Body area-ya yox. Aside-a margin right verək. Margin right 10 piksel. Bunu bilsən də niyə verdim? Bax, burada da var ona görə. Bax, görsən, bax, burada da var ona görə. Aydındır? Tamam. Belə. Bu bizim görünüşüm, belə deyək də, qurduğumuz sayt. İndi nə sual var mı bura qədər? Xeyr. Bu birinci. İndi keçək. Bunu bağlayaq. Bunu bağlayaq. Keçək indi ikinci task işləmək. Bunu işləyək. Əslində bizim 10 dəqiqəmiz qalıb. Gə bunu işləyək. Sonra bunların ikisini işləyərik. Oldu mu? Tamam. Aşağıdakını işləyək. Nə edirik? Task 2.2. Nöqtə HTML. Və gəlirik CSS-in içərisinə. Task 2.2.css. Bağladıq. Nida enter. Evdə bunların hamısını işləyirsən. Oldu mu Emin? Çünki nəyə görə? Bunlar hamısı demək olar ki, standart şablon saytlardır. Yəni sən bunları rahat yığmağa bacarsan, demək olar ki, bir dən WhatsApp-a baxaq. WhatsApp nədir? Bunun kiçik modelidir də. Görürsən, bu WhatsApp bunun kiçik modelidir. Düzdür mü? Aşağıda yazışma paneli var, yuxarıda header var, sol tərəf var və sağ tərəf. İndi burada header var. Bax, buranın əvəzində, baba, görürsən, belə deyək də, WhatsApp webdə nədir? Sol tərəfdə elə bir növ bu şey yoxdur da, elə bir var ha, əslində, biraz böyüdür də, yəni. Baş işdim mi? Kiçik idi daha doğrusu. Hündürlüyü azdır. Elə bir o istifadəçinin şəkli var idi ya bizdə. Yadıva yəlir, bax, o hissədir. Nədindir? Sonra, bax, bu nədir? Bu, hər hansı bir tapazın modelini oxşuyur. Bu nədir? Bu, məsəl üçün, bax, Netflixin modelini oxşuyur, bax, bu. Yəni, videolar çıxır burada, videonun üstündə, videonun kiçik bir introsu çıxır, məsəl üçün də tutaq ki, atıram. Ən çox baxılan filmlər və burada filmlər göstərir, sonra bu bir də kopyalanır aşağı, bir də filmlər göstərilir, yuxarıda reklam çıxır. Aydındır mı?
Sonra bu nədir? Bu hər hansı bir bloqdur. Məsəl üçün, bax, logos olur, navigator olur, reklamı olur. Sonra burada xəbərlər olur. Sol tərəfdə də reklamlar çıxır, aşağıda da footer. Bu nədir? Bir növ şeydə xəbər saytının modelidir. Aydındır? Okey. Tamam. İndi keçək aşağıdakını düzəldək. Buyur, kömək elə. Amma birinci bir dəqiqə. Task 2.2 bunu yazdı. Sonra link css nokta slash. Ama çalış gelen sefere de kadar da bu arada. Bitirəsən buranı. Oldu mu Emil? Gelen seferden CS'e başlayalım biz. Oldu? Buyur. Neyim hardan başlayayım? Buyur. Birinci logo, yani header hissettim. Bu hisse düzdü mü? Bura logo değil. Değil Bura diyelim. Bayağı. logodur. Birbaşa ile logo. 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 Değil logo. Okey. Koyduk. Ve içerisinde Klas. yazıq logo. Buyur. Sonra sen denen ben kuracağım. Sonra header istedi. Ya. Niye? Bak. Bunu belə modelləşdirirlər. Navigasyon diyor. Yox. Bunu deyirəm ama. Bak bunu bu formada bir dənə tek koydular. Sonra sol tərəfə aside, sağ tərəfə section koydular. Başa düşdün mü? Section'ın içərisini iki yerə bölürlər. Başa düşdün? Aydın oldu mu? Bak bu cür bölünür. Okey? Sesim gelir. Başa düştüm. Sadece navigatör tag'i değil ki bu soldaki. Hans bu soldaki burası sidebar. Bak burası sidebar'dır. Reklamdır. Böyle Aha. Burası aslında yok. böyle. Navigator yaz. Ve yok. Sidebar Aşağı değil bu. bakayım. Navigator'da. Bu öyle belə deyək de. Açılan, bağlanan navigator. Aslında onun adı tab menu'du. Sidebar'da koyup. Ola bilsin bak belə bir şey de olabilir burada emin. Kiçik navigator da olabilir. Reklamlar da olabilir. O Facebook'da olur. Sol tarafta dostların falan olur. Mesela aşağıda başlayır. Bak, mesela için bu oyunu oynamak istiyorsan mı? Oyunları sende teklif edilir. Veya da gruplar teklif edilir. Bu böyle bir şey de olabilir. Burada sen bunu navigatordan. Bəli. Nav. Üzdü mü? Navigator koyduk. Okey. Ama navigator koymamıştan qabaq. Dedim axı birinci bütöv tek koyursan. Yani section koyursan. Section içerisine nav koyursan. Aydın mı? Navın sağ tarafına ise bir tane nokta her hansı bir yer koyursan belə deyək de bu tarafta. Ya da ki section bu hissen görürsen var. Sol taraf. Sonra buranı bir tane de divi alırsan yani bunun içerisinde section içerisinde iki yere bölürsen adına ne diyeyim bunu? Adına diye demeli sağ sahə, sağdakı sahə tutaq ki. Sonra ne koyuyor? Sağın içerisinde ne olur? Header olur Hiçbir artık. Header. Sonra ne olur? Bunun aşağısında ne olur? aşağısı Aşağısına da body area koyuruq da. Tamam mı? Bu arada anı da train'e yaza. Okey. Tamam. Demeli buranı hidr edirik. Oy. Hidr. Aşı böyle yazaq. Buranı al. Tamam. Ve ne inirik? Body area'ya da aynı şeyi yazırız. Section aşağısına ne koyuruz? Footer. Futur. Footer. Okey. İndi neyniye? Gedirik bunun CSS'ine. Esas map'i çıxardığına kadar demin. Map'i çıxardabildinsə, yani bunun xəritəsini, saytın xəritəsini çıxardabildinsə, sonra növbəti mərhələlər çox asandır. Sadəcə qalıb CSS ardıcıl düzmək. Aydın mı? Okey. Neyniyirik? Böyüdürəm. Bu arada bir dənə bir şey eləyəcəm indi. Zaten mən hər yerdə bunu istifadə edirəm də, düzdür.
Hər yerdə bunu istifadə edirəm, düzdürmü? Ona görə bunu götürürəm. Aparam, neynirəm? Bir dənə əlavə bir CSS yaradıb atdıq bura. Bunu da bağlayaq. Neynirəm? Add import. Importun içərisində nə deyirəm? Okey. Bu işlədi mi? Eynisini burada import edirəm. Bax. Yəni bir növ ne elədim? Eğer mən bir şeyi təkrar-təkrar istifadə edirəmsə, niyə onu hər dəfə təkrar yazmalıyam? Doğrudur mu? Aydındır. Bir dənə Evet, əlavə bir fayla qoyub import edirəm. Hardan başlayırıq kodlamağa? Həmişəki kimi body-dən. Düzdür mü? tamam. Body-ni yazdıq. Sonra nə edirik? Buyur, davam elə. Logo. Logo. Sonra nə edirik? Section. Sonra nə edirik? Section şimdi navigatör. Əslində heç ehtiyac yoxdur. Nav bir dənə İhtiyacı deyil, nav olmayacak. qoyarıq. Bəli, bir dənə nav Tamam. qoyarıq. Bir dənə deyək çünki. Buyur. Sonra Sonra left area. left area. Sonra Sonra area. Hidra da sonra ihtiyacı olmayacak. hidra ola bilər ehtiyac. Yəni left area'nın içərisindəki hidr demeyeceğim, bu birbaşa hidr deyəcək de. Aydın mı? Body area. Bir de footer. Bir de footer. Okey. Hazır. Bağlayaq. Açaq. Tamam. Böyle iki yere başlayaq. Kodlamağa. Ne yeri? Body'den başlayırıq. Body'ye ilk olarak ne veririk? Width auto. Düz değil mi? Hündürlüğü auto. Doğrudur. Ve bir de background color. Aqua. Okey. Gel bir tane belirleyelim. Ben bir tane bağlayayım çünkü bir dakika kalıp. Yeni link gönderirim, oradan koşul. Oldu mu? Okay.